növbəti dəfə deyərik ki, dəmir yumruq havadadır. Dəmir yumruq havadadır. O insanların vətənpərvərliyi, vicdanı, namusu, qeyrəti hesabına. Amma dövlət daradır, dəmir yumruğu yağlamalıdır ki, o cıyıldamasın da belə vurandadır. Bir müddət öncə korrupsiyonel icra başçısını şəkər xəstəsi olduğuna görə azadlığa buraxıblar. Bu iddianı Kanal 13-ə müsahibəsi zamanı AK Partiya Başkanı Tural Abbaslı səsləndirib. Tural Abbaslı halbuki Azərbaycan həbsxanalarında minlərlə insanın analoji xəstəlikdən əziyyət çəkdiyini, ancaq güzəşt edilmədiyini deyib. Sadə insanların oliqaxlara nisbətən kiçik oğrular olduğu üçün belə edildiyini deyən partiya başkanı, təkcə William Hacıyevin 2 milyon evrosunu əməliyyat çəkilişində özünün gördüyünü deyib. O gün bir icra başçısını bıraxılıb, bunun şəkəri var. Mən sizə tonlarla xəstə göstərərəm, tonlarla, nəfər də demirəm. Tonlarla insan var ki, məsələndə, onkoloji xəstədir, ömrünü 2 ay qalıb bıraxmırlar. Düzdür, şəkər bıraxmırlar. Burada da hakimiyyət ayrı seçkiliyi edir. O yani, məşhur bir filmdə var, deyir ki, bu gətirirlər, bunları yığırlar bir qızıl mədəninə. İndi bu qanunsuz da, Abu Ghraib kimi qeydiyyatsız yığırlar, tustaqları işlədirlər filan. İndi bu gətirirlər bu tustaqları göstərməyə, deyir ki, bunlar kimdir, deyir, bunlar kimdir işlədir? Bunlar balaca-balaca oğrular filan da, belə cib girəcək. Orada bir düz deyir, sizin yanınızda biz çox balaca oğrular. İndi zondakılar balaca xırlamırır. Yəni, nasıl? İcra başçıları qədər böyük oğruluq eləmədiyinə görə. Demişəm bir dəfə, olar mı siz bu aləmin oğru da, evimizə oğru tutmaz, mənlə yatırdı, nə oğramsa, nədir, telefon 600 manatlar. William Hacıyev 2 milyon ilə mən ekrandan saydım. 1 milyon avro, 1 milyon dollar. İndi o oğrundan bu bir ola, yox, o eləyən kimi, eləyən kimi xəstəxana filan, beş mükan, bu, nədir o, Eldar Əsanov 2 dəqiqədən bir özündən gedir, şov yaradılar, bu özündən getdi. Mən 40 dərəcədə 12 nəfər, bax, bir kvadrat yerdə bel-belə gəlmiş, Varanok deyilən o maşın. Heç bizim, mən də o maşını da bilirsiniz, o dardı, o darlıq fobiyası olan insanlar. Məsələn, o dezlərinə deyil, insanlar prestinə və Santiago'da özündən gedən də olur. Yəni, get gör, birinin şəkli çıxır. Niyə qarış, bu elə qanunlar ancaq elə bu... Gərək böyük uğurlar üçün. Yəni, belə olmamalı, ədalətli cəmiyyət quraqdır, heç olmasa. Yəni, demirəm, tam ədalətdir. Bizdə bir atalar sözü var, deyil, bal tutan barmaq yalıyar. Mən demirəm, nazir olsun, gəlsin mənim kimi avtobusa, metroya filan, beşmişəm. Yox, nazirdir, məsuliyyəti çoxdur, yükü çoxdur. Təbii ki, o məişət problemləri filan çəkməmək. Amma da nazirdir, da Firon deyil ki, düzdür, şah deyil, sultan deyil, sultan əmsi oğlu deyil. Yəni, adil məmur, məmursan da, yəni ki, bir az fərqləndə, daha sənin oğlun Rolls Royce da gəlsin, cəmatın balası da bütün gün sosial şəbəkələrdə, valla mən maillarıma filanlarına baxa bilmirəm. Yəni, özə çəkirlər xəstələrin şəkillərini, filanlarını, baxırsan qazilər, hələ də qazilər var ki, o gün qazi dedikdə, bir az efirə çıxdı, bir az gündəm oldu deyə töküldülər. Və indiyə qədər niyə tökülmürdün? Yazıq gözü bərərə qalmışdı ki, ayağımı düzəldim, uşağımı. Редактор субтитров А.Семкин Корректор А.Егорова.